Hər vaxtınız xeyir, Real İntervyu efirdədir. Milli Məclisə növbəti parlament seçkiləri keçirildi. Bu seçki öz ərazi bütövlüyünü bərpa edən suveren Azərbaycanın həyatında ilk parlament seçkiləri idi ki, prezident seçkilərində olduğu kimi bütün ölkəni əhatə etdi. Qarabağ və Şərqi Zəngəzurun hər qarışında seçki məntəqələri quruldu. Bu məsələni sosioloq Üzeyir Şəfiyevlə birlikdə müzakirə edəcəyik. Xoş gördük, Üzeyir müəllim. Üzeyir müəllim, ümumiyyətlə Azərbaycanda parlament seçkiləri bildiyimiz kimi keçirildi. İstərdim əvvələ qayıdaq. Ümumiyyətlə hazırlıq prosesi bu seçki nə ilə yadda qaldı? Bilirsiniz, siz də vurguladığınız kimi bu parlament seçkiləri Azərbaycanın tarixində, Azərbaycanın həyatında çox mühüm, dərin mənaya malikdir. Həm mənəvi baxımından, həm siyasi baxımından, həm tarixi əhəmiyyət baxımından, tarixi məna baxımından mühüm əhəmiyyət kəsb eləyir. Çünki məhz bu seçkilər, bu parlament seçkiləri Azərbaycanın ərazi bütövlüyü və suverenliyi bir şəraitində həyata keçdi. Bilirsiniz ki, uzun müddət torpaqlarımızın bir hissəsi işğal altındaydı və həmin işğal altında olan torpaqlarda seçki prosesini realizə eləmək çox çətin idi, mümkünsüz idi. Amma bugün məhz ərazi bütövlüyümüz və suverenliyimiz bərpa olunduqdan sonra belə bir seçkilərin keçirilməsi əlbəttə ki, bizim üçün çox böyük mənəvi mənaya malik olur. Və əlbəttə seçki prosesinin biz hazırlığından söhbət açırıqsa, bir ilk növbədə onu vurgulayalım ki, demək seçki prosesində texniki baxımdan hazırlıq mərhələsi artıq xeyli müddətdə başlamışdı və bu texniki hazırlıq məsələsi təkcə Azərbaycanda Mərkəzi Seçki Komissiyasının gördüyü işlər səviyyəsində deyil, həm də xarici müşahidəçilərin, daha doğrusu exit poll sorğuları həyata keçirən təşkilatların da seçki öncəsi sorğu prosesləri ilə həm də müşahidə olunurdu və demək bu seçki prosesi seçki gününə qədər müəyyən qədər hazırlıq prosesi artıq deməli həyata keçirilmişdi və bu baxımdan bu seçkiyə hazırlıq siz bilirsiniz ki, növbədən kənar parlament seçkiləri və bu növbədən kənar parlament seçkiləri baxımından, deməli, baxmayaraq ki, vaxt az oldu, ancaq bütün bunlara baxmayaraq texniki şərtlər tam deməli, cavab verirdi seçki prosesinə. Baxımından seçki öncəsi prosesi adekvat qiymətləndirmək olar. Üzeyir müəllim, ümumiyyətlə həm yerli belə deyək ki, müşahidəçilər, həm də siz az öncə qeyd etdiyiniz kimi xarici müşahidəçilər buranı ümumiyyətlə prosesi izləyirdilər. Ümumiyyətlə belə deyək ki, xarici müşahidəçilərin rəyi bu seçkilər üçün, Azərbaycan üçün nə dərəcədə əhəmiyyətlidir? Bilirsiniz, əslində seçkilər hər bir xalqın özünün məhz daxili siyasi davranışı, siyasi mədəniyyəti, siyasi şuur və düşüncəsi ilə bağlı olan bir məsələdir. Yəni, hər bir ölkənin əslində daxili işidir. Çünki ölkənin qanunvericilik orqanına seçkilər keçir və bu qanunverici orqana seçkilər həm də ona görə keçirilir ki, ölkənin taleyüklü məsələlərinin, daxili məsələlərinin həllində, tənzimlənməsində, qanun yaradıcılığı prosesində deməli, bu parlament töhfə versin. Şübhəsiz ki, deməli, parlament seçkiləri üçün kənar müşahidəçilər də var, beynəlxalq müşahidəçilər də var, hansı ki, 60-a yaxın ölkədən, harcısı 54 qurumdan burada müşahidəçilər iştirak edirdi. Xarici müşahidəçilərin sayı 600-dən yuxarı xarici müşahidəçilər vardı, seçki prosesini izləyirdilər. Birinci, ilk növbədə biz onu fikirləşməliyik ki, düşünməliyik ki, bu seçkilər bizim üçün daha çox məna kəsb edir. Çünki biz öz parlamentimizə, parlamentimizi qururuq, öz parlamentimizi seçirik. Və mən həmişə xatırımda bir maraqlı yanaşma var. Deməli, Gustav Lebonun Xalqların Psixologiyası əsəri var. O çox maraqlı bir fikir irəli sürür. Deyir ki, heç bir deməli, konstitusiyalar, heç bir parlamentlər xalqlarda onlara aid olmayan xüsusiyyətini nə ala bilər, nə verə bilər. Hər bir qanun xalqın öz daxili ruhunu əks elətdirməlidir, daxili fəlsəfəsini, mahiyyətini əks elətdirməlidir. O baxımdan da Azərbaycanda parlament seçkiləri də şübhəsi ki, bu xalqın özünün siyasi mədəniyyətindən, özünün siyasi davranışından, düşüncəsindən, deməli, siyasi şuur səviyyəsindən irəli gələn məsələdir və biz Azərbaycan deməli, parlament seçkiləri keçirərkən kiməsə xoş keçsin deyə, hansısa bir xarici qüvvəyə, beynəlxalq qüvvələrə hansısa məmnun etsin deyə bir parlament seçkiləri keçirmir ki, parlament seçkiləri məhz xalq özü öz ölkə səviyyəsində, ölkənin taleyüklü məsələlərin həlli üçün və bu prosesləri tənzimləmək üçün həyata keçirir. Əlbəttə, bizim şübhəsiz ki, deməli, siyasi davranışlarımız, parlament mədəniyyətimiz, siyasi mədəniyyətimiz, siyasi düşüncə tərzimiz əlbəttə ki, təkcə bizim özümüz üçün məna kəsb eləmir. Beynəlxalq aləm üçün, beynəlxalq ictimaiyyə üçün də bir mühüm məna kəsb edir. Ona görə də bizim sərgilədiyimiz siyasi davranış, siyasi mədəniyyət, seçki mədəniyyəti, bütün bunlar şübhəsiz ki, beynəlxalq müşahidə
müddətçilər üçün də diqqətindədir. Çünki onlar fikirləşirlər ki, tutalım ki, bu ölkədə parlament seçkiləri hansı səviyyədə keçir, ölkənin siyasi mədəniyyət səviyyəsi, düşüncə səviyyəsi hansı səviyyədədir. Elə bilirəm ki, beynəlxalq müşahidəçilərin verdiyi qiymətləri biz kontent analiz eləsək, qiymətləndirsək, biz görərik ki, beynəlxalq müşahidəçilərin mütləq əksəriyyəti Azərbaycanda keçirilən seçkiləri deməli, uyğun seçkilər sayır, yəni adekvat qiymətləndirir, müsbət dəyərləndirir. Bunu biz mətbuat konfransında, beynəlxalq müşahidəçilərin iştirakı ilə keçirilən mətbuat konfransında da şahid olduq. Eyni zamanda bu seçkilərlə bağlı siz bilirsiniz ki, qərargahı deməli, ABŞ-da yerləşən, Exitpol həyata keçirən təşkilatın sorğu nəticələrini də müşahidə etdik ki, yəni, həmin sorğu nəticələri ilə deməli, Mərkəzi Seçki Komissiyasının nəticələri paralellik təşkil edilir. Yəni, hətta biz həmin Exitpol sorğularının şərhində də, interpretasiyasında da gördük ki, bu sorğu nəticələri həm də 63 min respondenti əhatə edib, kifayət qədər böyük rəqəmdir və eyni zamanda 800-dən yuxarı deməli, məntəqəni, seçki məntəqəsini əhatə edib. Yəni, bu reprezentativ bir ölçü kimi bizim diqqətimizdədir ki, yəni, Exitpol deməli, sorğusu həyata keçirən həmin təşkilatın deməli, sorğusunun nəticələri validlik əmsalı yüksəkdir. Çünki baxırıq ki, həm Mərkəzi Seçki Komissiyasının nəticələri ilə uyğunluq təşkil edir, həm də o həmin təşkilat artıq bir neçə dəfə Exitpol sorğularının həyata keçirilməsində iştirak edib və onun deməli, həm də qərargah ABŞ-da yerləşir, beynəlxalq səviyyədə nüfuzlu bir təşkilatdır, nüfuzlu bir qurumdur və güman edirəm ki, onun deməli, keçirdiyi Exitpol nəticələrini də bu baxımdan biz dəyərləndiririk. O yanaki sorğular, Exitpol sorğuları digər ölkələrin sorğu mərkəzləri tərəfindən də keçirilib, eyni zamanda Azərbaycanda mövcud olan sorğu mərkəzləri tərəfindən də Exitpol sorğular keçirilib. Yəni, bütün bunlar seçki nəticələrinin deməli, təsdiqi baxımından, seçki nəticələri ilə üst-üstə düşmə baxımından, paralellik təşkil etmək baxımından mühüm məna kəsb edir. Hesab edirəm ki, beynəlxalq qurumların deməli, hansı ki, bu seçki prosesində müşahidəçi qismində iştirak edirdi, onların rəyləri, qiymətləndirməsi deməli, seçki prosesinin deməli, normal keçməsi ilə bağlı təsəvvür yaradır. Deməli, onların biz rəylərinə istinad ediriksə, çünki həm Exitpol keçirən sorğu mərkəzlərinin həm ümumiyyətlə müşahidəçilər ki, var hansı ki, 60-a yaxın ölkədən iştirak edirdilər, eyni zamanda 54-dən yuxarı qurum iştirak edirdi. Bu da həmin qurumların verdiyi rəylər, mütləq əksəriyyətinin verdiyi rəylər, şübhəsiz ki, bu deməli, seçkilərin keçirilməsində deməli, əsaslı ciddi qüsurların olmadığı və seçki nəticələrinə deməli, düzgünlüyünü bir daha təsdiq edir. Əlbəttə ki, biz bu beynəlxalq təşkilatları, beynəlxalq qurumların qiymətlərini biz müqayisəli təhlil etmək məcburiyyətindəyik. Çünki bəzi təşkilatlar ki, var, beynəlxalq təşkilatlar var idi ki, həmin təşkilatlar sanki seçkiyə hazır hesabatla gəlmişdi, qərəzli yanaşmaq məqsədi ilə, amacı ilə gəlmişdi. Çünki həmin beynəlxalq təşkilatlar bu və digər geosiyasi maraqlar güdən ölkələrin əlində bir qamçı kimi deməli, istifadə olunur. Bu və digər dövləti demək, hansısa idarə etmək üçün onları onlara qarşı bir təzyiq aləti kimi istifadə olunur, təhdid aləti kimi istifadə olunur. Ona görə belə seçki törənlərindən, seçki tədbirlərindən bir oportunist şəkildə, fürsətçil şəkildə onlar istifadə edirlər ki, hansısa ölkələri deməli, idarə etmək, hansısa ölkələri öz iradəsinə tabi etdirmək üçün sanki bu seçki törənləri kimi tədbirlərdən bunlar sui-istifadə edirlər. Hansı ki, biz bunu ATƏT-in mövqeyində də biz gördük. Amma biz analiz eləsək, həm ATƏT və digər oxşar təşkilatlar var ki, o təşkilatların özündə biz baxsaq görərik ki, həmin təşkilatların özündə kifayət qədər ciddi qüsurlar var. Hətta onların, deməli, biz parlamentarilərinin biz görürük ki, fəaliyyətində korrupsiya elementləri biz dəfələrlə aşkarlanıb. Eyni zamanda onlar bu və digər diaspora və lobby təşkilatlarının təsiri altında olur. Eyni zamanda geosiyasi məqsədlər güdən dövlətlərin əlində bir maşa kimi, alət kimi istifadə olunur. Çox təəssüflər olsun ki, ümumiyyətlə, həmin təşkilatlar demokratiya pərdəsi altında, demokratiyanı ixrac etmək adı ilə bu və digər ölkələrin daxili işlərinə qarışırlar, eləcə də Azərbaycana da nüfuz etməyə çalışırlar və ümumiyyətlə, demokratiyanı birmənalı şəkildə ixracat predmetinə çevirəndə əlbəttə ki, o təzyiq və təhdid alətinə çevirir. Demokratiya idxal oluna bilər, ancaq o ixracı imperativ səciyyə daşıya bilməz. O ixracı onun deməli, təhdid və təzyiq yolu ilə ola bilməz. Xatırlayırsınız ki, Gürcüstanda məlum qanun layihəsi var idi ki, hansı ki, xarici cəsuslar haqqında qanun layihəsi. Həmin qanun layihəsi müzakirə olunarkən,
Hətta başı bəlalı qanun da deyirlər buna. Həmin qanunun müzakirəsi vaxtı biz gördük ki, qərb ölkələrin əsl maskası, əsl siması nədən ibarətdir? Yəni, qərb ölkələri deməli, həmin qanun qəbuluna qarşı çıxırdılar. Çünki, belə deyək, həmin qanunlara imkan vermir ki, Gürcistanda öz niyyətlərinə nail olsunlar, məqsədlərinə nail olsunlar. Gürcistan xalqı iradə nümayiş elətdirdi, bu qanunu qəbul elədi və əlbəttə ki, bu qərbin heç də xoşuna gəlmədi. Ona görə qərb başda da ABŞ olmaqla Gürcistanı hətta şantaj elədi, müxtəlif sanksiyalarla hədələdi, avantajlarla hədələdi, onların qarşısını almağına hədələdi və beləliklə biz bu qərbin əsl simasının, əsl məqsədinin nədən ibarət olduğunu biz gördük. Yəni, demokratiya ixracat predimentinə çevriləndə bax, belə bir mürtəcə bir sima daşıyır. Yenə qeyd edirəm, demokratiya idxal oluna bilər, qəbul oluna bilər. Çünki Bergsonun açıq cəmiyyət nəzəriyyəsi var, egalitarizm nəzəriyyəsi var. Həmin nəzəriyyədə nədir? Dəyərlər, siyasi dəyərlər, siyasi mədəniyyətlər mübadilə oluna bilər, ancaq o diktə oluna bilməz. O qəbul etdirilə, zoran qəbul etdirilə bilməz. Bir cəmiyyətlərin dialoqundan, açıq cəmiyyətdən danışırsa, Karl Popperin nəzəriyyəsində də bu var. Yəni açıq cəmiyyətdən danışırsa, cəmiyyətlər bir-biri ilə siyasi dialoqa girə bilər. Bir-birində olan müsbət cəhətləri götürə bilər. Ancaq hansısa bir ölkə öz mədəniyyətin, dəyərlərin, dırnaqarası dəyərlərin hansısa bir ölkəyə diktə etdirə bilməz. Çünki bu, yəni bu demokratik element deyil, demokratiya atributu deyil bu. Necə ki, Gürcistanda, bax, çəkdiyim misalda biz bunun şahidi olduq. Yəni, ölkələrin iradələrinə qarşı, xalqların iradələrinə qarşı çıxmaq olmaz. Hər bir xalqın qanunu, bayaq vurguladığım kimi, həmin xalqın ruhunu əks etdirməlidir. Çünki həmin xalq öz taleyin həll etmək istəyir. Heç bir, belə deyək, qərb ölkəsi, yaxud Avropa ölkəsi, hansısa ABŞ-da daxil olmaqla, hansısa bir üçüncü dünya ölkələri üçün, eləcə də bax, o Gürcistanın özü üçün Azərbaycanla bağlı, heç vaxt Azərbaycandan daha yaxşısını düşünə bilməz. Əgər düşünsəydi, Azərbaycanın, bax, işğal dövründə, torpaqların işğalı dövründə humanitar fəlakətlər yaşandı. Bir dənə hansısa bir sanksiya qəbul elədi işğalçı dövlətə qarşı. Əlbəttə qəbul eləmədi. Əgər belə canıyananlıq eləyirsə, hansı ki, Azərbaycanın torpaqları işğal altında olanda, humanitar fəlakət yaşayanda Azərbaycan ona münasibət bildirərdi. Demək ki, bunlar sadəcə olaraq öz mənafələrinə işləyəndə, öz mənafələrinə sərf edəndə bunlar sanki demokratiyadan bir qalxan kimi istifadə edirlər və demokratiyanın bütün ölkələr boyu hücumunu təhkil edirlər. Əslində, yenə qeyd edirəm, bax, bu seçki prosesində də onlar oportunist şəkildə, fürsətçil şəkildə istifadə edirlər bu və ya digər ölkələri təhdid etmək üçün, iradələrinə tabe etdirmək üçün hesabatlar hazırlar və o hesabatlar ki, o hesabatlar hətta seçkiyə qədər artıq hazır olur. Birdən onu qalır bəyan etmək və beynəlxalq tribunalarda elan etmək. Hesab edirəm ki, bu baxımdan seçkilər bizim özümüz üçün məna kəsb eləməlidir. Biz özümüz düşünməliyik ki, biz necə bizə necə bir parlament lazımdır? Biz bizim parlament indiki dönəmdə hansı missiyanı daşımalıdır? Məsəl üçün biz baxırıq ki, 2020-ci ildə parlament seçkiləri oldu. Həmin parlament seçkilərində biz gördük ki, bu parlament diplomatiyası baxımından çox böyük töhfə verdi əslində. Yəni biz bu baxımdan da müasir qlobal çağırışlara uyğun bizim ölkəmizin bilirsiniz ki indiki situasiyada baxmayaraq ki müharibə bitib, cəbhədə bitib müharibə, ancaq informasiya cəbhəsində, diplomatiya cəbhəsində hələ mübarizəmiz davam edir bizim Azərbaycanın. Bu baxımdan bu situasiya uyğun parlamentin şəkillənməsinə çox ehtiyac var. Bu baxımdan hansısa ölkələrin bir maraqlarına uyğun biz parlament şəkilləndirməli deyilik. Bizim parlament məhz özümüzün tale yüklü məsələlərimizə uyğun köklənməlidir. O cür şəkillənməlidir. Nəinki hansısa bir ölkənin diktəsi ilə və iradəsi ilə və şəkilləndirməsi ilə biz parlament seçkisini təşkil edə bilmərik. Bu baxımdan hesab edirəm ki, əlbəttə ki, xarici beynəlxalq təşkilatların qiymətləri bizim üçün maraqlıdır, ancaq müəyyən edici və belə deyək, imperativ səciyyə daşımamalıdır. Biz öz parlamentimizi seçirik və öz parlamentimizdə bizim tale yüklü məsələlərin həllində iştirak edirik. Biz maksimum çalışmalıyıq ki, parlamentin funksionallığı artsın, deputatlar, parlamentarilər ölkənin diplomatik müstəvidə funksionallığını artırsınlar, sosial dövlət quruculuğu yaşayan ölkəmizdə sosial dövlət prosesinə töhfə versinlər. Biz buna maksimum çalışmalıyıq və biz bunu özümüz üçün düşünməliyik. Yəni, əlbəttə ki, əgər qərbin qiymətinə qalsa, Avropa ölkələrinin qiymətinə qalsa, onlar oxlokratik dövrün parlamentini istəyirlər Azərbaycan üçün. Fikirləşirlər ki, belə bir dağınıq idarə olunmaz, xaotik vəziyyətdə olan parlament şəkillənməsi onların işinə yarayar. Çünki Azərbaycanda qeyri-sabitlik yaratmaq və onun niyyətlərinə nail olmaq istəyər. Amma Azərbaycan seçicisi bugün
seçkinləri daha rasional düşünür, daha şuurlu şəkildə öz namizədini seçir və bu baxımdan hesab edirəm ki, bizim parlament seçkilərində də biz daha çox özümüzə güvənməliyik, öz siyasi mədəniyyətimizi yüksək inkişaf etdirməliyik, siyasi şuur düşüncə səviyyəmizi artırmalıyıq. Nəinki biz Qərbin, hansısa Avropa ölkəsinin, hansısa bir beynəlxalq siyasi gücün diktəsi ilə yaxud da ki, tənqidləri fonunda öz fəaliyyətimizi düzənləmək. Hesab edirəm ki, biz daha çox bu parlament məhz bizim parlamentdir, ölkəmizin parlamenti, biz daha çox buna fokuslanmalıyıq ki, biz ölkəmizin bu tarixi dönəmdə işinə yarayan, ölkəmizin diplomatik müstəvidə, sosial müstəvidə, iqtisadi müstəvidə töhfə verə bilən və ölkəmizi daha yeni hədəflərə daşıya bilən bir parlament konfiqurasiyasına nail ola bilək. Aydındır. Özəl müəllim, ümumiyyətlə, millət vəkillərinin əsas öhdəlikləri nədən ibarətdir? Məsələn, namizədliyi dövründə heç onlar təşviqat kampaniyası aparır. Sonrakı dövrdə, ümumiyyətlə, belə də ki, seçicilərlə işləmək baxımından. Bilirsiniz, parlament qanunverici orqandır. Millət vəkilinin ilk növbədə işi nədir? Qanunverici orqanda, qanun yaradılığı prosesində iştirak eləsin. Yəni, burada sözün sosietal mənasında, bütün anlamında, iqtisadi mənada, mədəni mənada, sosial mənada, beynəlxalq müstəvidə bütün səviyyələrdə parlamentin əsas missiyası qanunvericilik bazasını təkmilləşdirmək və zamanın çağırışlarına uyğun bir parlament fəaliyyəti göstərmək, bir parlamentari fəaliyyəti göstərmək. Yəni, Azərbaycanı siz bilirsiniz, bayaq vurguladığım kimi, mən bayaq təsadüfən demədim ki, Azərbaycanda parlament diplomatiyası, yəni bu günləri təkcə ölkəmizin xarici siyasət müstəvidə fəaliyyəti, təkcə ölkə başçısının fəaliyyətindən ibarət olmamalıdır. Burada həm də parlament sözünü deməli, necə ki, deyir. Ötən seçkilərdə deməli, formalaşan parlament kifayət qədər böyük uğur hekayəsi var. Kifayət qədər parlament diplomatiyasının böyük uğur hekayəsi oldu. Eləcə də bax, bu parlament də hesab edirəm ki, həm ölkə daxilində qanunvericilik bazalarının formalaşmasında, həm də ki, bütövlükdə parlament diplomatiyası baxımından çox böyük işlər görülməlidir və bugün ölkəmiz üçün əslində müharibə yenidən bitsə də, ancaq ölkəmizin qarşısında çox böyük hədəflər durur. Siz bilirsiniz ki, ölkə başçımız çox gözəl bir söz dedi və bildirdi ki, biz zəfər nəticələrini, zəfəri biz istismar etməli deyilik. Biz yeni hədəflər, yeni milli ideyalar və milli missiyalarla bağlı düşünməliyik. Güman edirəm ki, bu missiyaların, bu hədəflərə çatma işində parlamentin də çox böyük rolu var. Parlamentin də çox üzərinə böyük bir məsuliyyət düşür. Bu baxımdan burada daha çox parlamentarilərin öz üzərində daha çox çalışmaları, yəni öz missiyalarının məsuliyyətlərini daha çox başa düşmələri. Çünki bu dövr bir tarixi dövrdür və bu tarixi, hər tarixi dövrün parlamentinin özünün missiyası olur. Və hesab edirəm ki, bu baxımdan sosial dövlət quruculuğu prosesində yaşayan Azərbaycan həm sosial dövlət quruculuğu istiqamətində, həm xarici siyasət müstəvisində, beynəlxalq istiqamətdə, diplomatiya müstəvisində güman edirəm ki, parlamentarilərin qarşısında çox böyük missiya duracaq və həllini gözləyən, tənzimlənməsini gözləyən, təkmilləşməsini gözləyən çoxlu qanunvericilik bazası var, qanun layihələri var və eyni zamanda yeni yaradılacaq qanun layihələrinə ehtiyac var. Güman edirəm ki, bu baxımdan parlament, yeni seçilmiş parlamentin qarşısında çox böyük bir missiya durur, məsuliyyət durur və inanırıq ki, bu yeni seçilmiş parlament bu missiyanın öhdəsindən gəlməyə çalışacaq. Çox sağ olun, təşəkkür edirəm dəyərli fikirləriniz üçün. Qeyd edim ki, biz Milli Məclisə keçirilən parlament seçkilərindən danışdıq. Müsahibimiz isə sosioloq Üzeyir Şəfiyev idi.